Salam dəyərli həmkarlar, bugünkü videomuz filologlar üçün çəkilən, hazırlanan bir videodur. Demək bu videoda 40 suallıq bir sınağımız var. Mən 25 sualını sizə təqdim edəcəm. Nayşə müəllimə də izah edərsə, onu da ayrı bir videoda yerləşdirərik. Bu belə. İndi 25 sual işləyə biləcəksiniz siz bizlə. Deməli, ekran dayandıra-dayandır işləyirsiniz. Bunu link olaraq yerləşdirməyəcəm. Sadəcə ekranı dayandıraraq rahatlıqla işləyə bilərsiniz. Bugün bizə Vadim kömək eləyəcək. Və Vadim haqqında əvvəlki videolarda sizə məlumat vermişdim. Arada indi alada bilsək, bəzi sözləri də yenə ala bilərik. Amma heç söz verən adamı oxşamır. Getdik. Biraz bunu yuxarı dəy. Yuxarı elə. Yuxarı elə. Qaldır yuxarı. Qaldır, qaldır. Hə, saxla. Hə, müşahid sözünün fonetik təhlilinə aid hansı fikir yanlışdır? Biraz istəsən, böyüdə bilərsən yazıları. Azca. Hə, biraz da böyük. Ayısa. Hə, müşahid sözünün fonetik təhlilinə aid hansı fikir yanlışdır? Sınağımızda hər formada sual var. Asan, orta, çətin və s. Tələffüz şəklini yazıram. Müşayət. Müşayət. Burada deməli, müşayət sözünün tələffüzündə deməli, A uzanacaq. Sait və samitlərin sayı bərabərdir. Bunu saxlayacağım. Saitlərdən biri uzun tələffüz olunur, düzdür. Biri uzun tələffüz olunur. Sonra vuruqsuz sonuncu hecanın üzərinə düşür. Müşayət. Müşahiyyət, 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 müşahiyyət. Vuruğu sonuncu hecanın üzərinə düşür, doğrudur. Ahənc qanunu pozulmuşdur. Ahənc qanunu pozulmuşdur, bəli. Görürsünüz, incə və qalın saitlər. Sonra incə və qalın sait. Sonra açıq və qapalı saitlərin sayı eyni deyil. Təbii ki, eyni deyil. Bir qapalı var, iki açıq var. Bunlar necə eyni ola bilərlər? Və cavabımız, sait və samitlərin sayı bərabərdir fikri. Səhvdir, çünki neçə saytımız var? 1, 2, 3 saytımız var. 1, 2, 3, 4 saytımız var. Onu da qeyd edelim ki, fonetika ilə bağlı miqdə o qədər də gəliz qeyri-adi suallar düşmür. Yəni, içindən çıxmaq olur o sualların. Heç də fonetikanın durur minlərlə test işləməyə ehtiyac görmürüm. Yəni, belə qeyri-adi bir şey kimi qəbul etməyəm fonetikanı. Düzdür, fonetika bitməz, tükənməz bir dərya çətindir. Yəni, hər bir adamın səhv edə biləcəyi bir yerdir, amma dedim ki, MİQ imtihanında o qədər də çətin sual salmırlar. Amma digər mövzulardan salmırlar. Çünki fonetika bir müəllimin savadını yoxlayacaq bir hissə deyil. Yəni, daha çox aid edirəm tələffüzə və yazışa. Hansı sözün tələffüz şəkli yanlışdır? Deməli, səviyyə sözünü görürsünüz ki, düzgündür. Y-nin biri düşür, komissarda ştirixlə verilir, eyni zamanda S-nin biri düşür, diagramda Y gəlir və heç nə ilə Y gəlir. Təqayüddə də, deməli, Y artır, D çevrilir T-ya, iki sait arasında Y girdiyi üçün də burada uzanma verməyəcəyik. Sonra attestat sözündə, deməli, əslində D düşür və səlam. Yəni, hətta sözündə İkinci T-nin D-ya çevrilməsi kimi bir hal burada yoxdur. Eləcə T düşür. Əssalam. Üçüncü sual. Adem, yadında qalıb bunlar? Bəzlər. Bəzlər qalıb. İndi maraqlı gəlir, yoxsa yox? Yox. Maraqı yoxdur. Yox. Sənin işin rahatı bizim işimiz. Sən işinə. İşdir. Yaxşı. Nümunədə sözlərin təhlilinə aid. Nümunədə sözlərin təhlilinə aid yanlış fikri göstərir. Bu torpaq əsrlər qaranlığında qəfil nur dağları dikəldib axıb. Bu torpaq qədimlər toranlığında nadan sürüsülə kökəldib axıb. Demək, birinci misrada bütün sözlərin quruş dönövü in. Bütün sözlər nədir? Budur, torpaqdır, əsrdir, qaranlıqdır. Qaranlıq sözünün qaradan yarandığını bəzən iddialiklər, nə biləm, nə bitişdiricidir filan yox. Əslindən, bu söz qaranqu sözündən yaranır, qaranqu.
deyil ye, o qaranqı axşam onda qayğılı çoban dedə qurdu eposunda. Bu həmin sözdən törəmiş bir sözdür. Ona görə də bunun kökü mübahisə doğurduğu üçün elə bunu bir mənalı şəkildə sadə verirlər. Yəni daha durub ucundan tutub ucuzluğa getmirlər. Ona görə burada hamısı sadədir bir mənalı şəkildə. Sonra ikinci misrada kökü və yarandığı nitqsəs fərqli olan bir söz vardır. Deməli dikətmək sözü sözün kökünə dik. Əl nəyə artırılır sifətə? Düzdür mü? Dikəlmək, dikətmək, bir də ib. Deməli sözün kökü dikdi, sifət. Dikdən nə yarandı? Dikəlmək. Dikəlməkdən nə yarandı? Dikətmək. Düzdür mü? İndi kökü sifətdir, özü yaranıb feildən. Adətən kökü və yarandığın nitqsəsi fərqli olmaqdan ötürü sözdə gərək nə ola? İki leksik şəkilci ola. İki leksik şəkilci. Amma deməli bir leksik olduqdan onu düşünməyə ehtiyac yoxdur. Demək, yaranıb deyəndə son leksik nəyin üzərinə artırılıb, hansı sözün üzərinə artırılıbsa ona baxmalıyıq. Bu belə. Dikəlmək sözün kökü sifətdir, özdə dikəlmək feilindən yaranıb. Demək nə deyir? İkinci misalda kökü və yarandığı nitqsəsi fərqli olan bir söz vardır. Düzdür. Kökü və yarandığı nitqsəsi fərqli olan bir söz var. Kökü və yarandığı. Üçüncü misradakı sözlərdən yalnız biri qurursa digərlərindən fərqlənir. Üçüncü misradakı sözlərdən yalnız biri qurursa digərlərindən fərqlənir. Toranlıq sözü toran sözündən yaranmışdı. Bunda deməli, əslən toran sözündən yaranıb olur düzəltmə söz. O ala toran filan deyirlər, bu həmin sözdə şu torandır. Sonra üçüncü misal sözlərdən biri qurursa digərindən fərqlənir. Dördüncü misal sözlərdən biri feildən düzəlmişdir. Dördüncü misal sözlərdən biri feildən düzəlmişdir. Sürü sözün kökü nədir? Sür. Sürü nədir? Nədir sürü? Hadi. Nə sürüsü olur? Qoyun sürüsü. Qoyun sürüsü, hə. Demək sürü nədir? Qoyun sürüsü, nə bilim, it sürüsü və s. Yəni, əsasən qoyunların cəm olduğu bir yerdir sürü. Kənd uşaq olmağın üstünlüklərdir də. Sürü demək nə olacaq? Çoban qoyunu neyinir? Sürüb aparır da, düzdür mü? Onu sürüyür. Çoban qoyunu neyinir? Sürüb aparır. Deməli, bu sözün kökü nə olacaq? Sürü feyli. Kökətmək sözünün kökü nədir? Kök sifəti. Bəs özü nədən yaranacaq? Nədən yaranacaq? Feildən. Feildən, ay sağ ol. Özü nədən yaranacaq? Feildən. Bəs salam, hər ikisi feildən yarandığı üçün şərtdə nə deyil? Dördüncü misal sözlərindən biri feildən düzəlmiş, biri yox. İkisi feildən düzəlmiş, biri yox. İkisi feildən düzəlib. Demək, həm kökətmək sözü, həm sürü sözü feildən yaranır. Buradasa deyil biri, biri yox, ikisi. Cavab D variantıdır. Sözün quruluşu da yalnız iki növündən istifadə olunmuşdur. Düzəltmədir, sadə. Düzəltmədir, sadədir. Yəni, burada mürəkkəb sözdən söhbət getmir. Bu sualda bir də balaca düzəliş etmişik. Gerəli sual deyil, bu da primitiv bir sualdır. Vermiş sözlərdən birini, yəni hansı sözü nümunədə uyğun şəkildə əvəz etsək, məzmuna təsir eləməz. Biz gəlin dərə sözünü qoyaq bura. Mələr dərələrdə quzu küləklər. Yəni dərə ilə çəmənin fərqi yoxdur mu? Təbii ki, fərqi var və məzmuna təsir edəcək. Qoyun. Sazaqlar yol üstə, yaz haraylə. Quzu. Yəni qoyunlara bu qoya bilərəm. Quzunun yerinə təsəvvür mələr çəmənlərdə quzu küləklər. Yəni quzu sözü orada incəlik mənasında işləyəm, əzizləmə mənasında işləyəm, yəni epitet mənasında işləyəm, məcaz yaratmaq üçün. Təsəvvürə qoyun işləyirsən. İndi bəzən xitab formasında, əzizləmə formasında insan bir yaxına quzum deyil. Təsəvvürə quzum, yəni qoyunum deyil. Yəni nə mənaya gələr, yəni olmaz. Ona görə də qoyun quzunu əvəz edə bilməz. Ayrı-ayrı şeylər də. Alt. Qırıb pəncərəni quzğun kül. Sazaqlar yol üstə. Yaz haraylayar. İndi yol üstə. İndi burada gətir alt sözünü qoy, gör olacaq mı? Sazaqlar deməli yol altda yaz haraylayar. Bu da olmayacaq. Məzmunu təsir edəcək, dəyişəcək olmaz. Və qarğa sözünü hara gətirib qoyacağam? Quzğunun yerinə
qarğa küləklər, yox bir saxsağan küləklər, bu da olmaz. Ona görə də deməli bu əvəzdən bu da olmayacaq. Şaxtana mı gətirib sazağın yerinə qoyacam? Deməli şaxtalar yol üstə yaz haraylayar. Şaxta deməli sazaq sözünün sinonim olduğu üçün onu rahatlıqla əvəz etmək olacaq. Cavabımız B variantıdır. Hə, qurtlu sual tiplərindən biridir. Uyğunluğu müəyyən edin. Sözümüz budur. Yelkən. Yelkən sözü deyir ki, eyni köküldür. Nə ilə? Yelləncəklə. Düzdür mü? Yelləncəyin kökü nədir? Yel. Çünki yellə yelləyir, sonra yellənir, sonra yelləncək yaranır. Bu getdi. Yelkənin kökü nədir? Təbii ki, o da yel. Və bunlar eyni köklüdür mü? Eyni köküldür. Düzdür. Uyğun olma. Yəni düz fikir istəyir bizdən. Düz. Sonra gəl, eyni köklü deyil. Eyni köklü deyil. Yəni yelkən sözü yelləncəklə eyni köklüdür, amma yelmarla eyni köklü deyil. Bəli, yelmarla eyni köklü deyil. Və nəticə yanlış. Düz mü deyir? Səhvdir. Nəticədə deyir ki, yanlışdır. Yəni bu fikirlər deyir ki, yanlışdır. Səhvdir. Yanlış deyil axı. Düzdür. Düz olmalıdır əslində. Ona görə bunu götürmürəm. Mənə səhvi tapmaq lazımdır. Sonra gəlirəm bura. B var. Yəni, güney sözü. Sözümüz güneydir. Güney sözü. Günlük sözü ilə eyni köküldür. Düzdür. Bu da gün, bu da gün. Eyni köküldür. Şişə düzətmək. Gündüzlə eyni köküldür deyil. Düzdür. Gündüz sözünün, gün sözünün əlaqəsi yoxdur. Yəni bu söz düzətmə söz deyil. Və yaxud da mürəkkəb deyil. Sadə bir söz. Gündüz. Gündüz ortada onda gündüz olur. Nədirsə gün çıxmayanda gündüz olmur. Yəni ona görə də əlaqəsi yoxdur. Demək, bu da düz fikirdir. Demək, güney sözü ilə günlük sözü eyni köküldür. Amma bu sözlər, yəni güney sözü və yaxud günlük sözü gündüzlə eyni köküldür deyil. Bu fikir də düzdür. Nəticə etmərəm. Burada deyilənlərin hamısı düzgündür. Amma bu deyir ki, yanlışdır. Yanlış deyil, səhvdir. Bu da deməli uyğun gəlmir. Ona görə olmaydı yerinə düz. Yəni doğru olmaydı, bu da səhvdir. Bunu da götürmürəm. Qoltuq sözü. Qoltuq sözü. Söz, bildiyimiz qoltuq, yəni qol sözünə yaranıb tuq qeyri məhsullar şəkilcidir. Qollu ilə, qollu köynə ilə eyni köküldür. Düzdür. Qolçaq sözü ilə deyir eyni kökül deyil. Yəni demək istəyir ki, qolçaq sözü sözünün kökü qol deyil. Yəni demək istəyir ki, bu sadə söz. Səhvdir. Qolçaq sözü elə qol sözündən yəni qola taxılan nəsə bilmirəm. Sən bilirsən nədir qolçaq? Bilmirsən, mən də bilmirəm. Nəsə qola taxılan nəsə bir şey olmalıdır. Axır nə isə qolla bağlı bir şeydir, bilmirəm nədir. Və çaq burada leksik şəkilçidir. Busa deyir ki, yanlışdır. Hə. Deməli, hə. Eyni kökü deyil, səhvdir. Bax, bu cərcədə səhvlik var. Qoltuq sözü ilə qollu sözü eyni köküdür. Düzdür mü? Və həmin söz qolçaq sözü ilə eyni köklü deyil. Səhvdir. Qolçaq ilə də eyni köküdür. Düzdür mü? Demək, qolçaq da qolludur, qoltuqdur. Üçü də bir-birinin eyni köküdür. Bu deyir ki, eyni köklü deyil. Ona görə də bu fikir olmalıdır nə? Yanlış və düzgün də verilib ki, bəli, bu yanlış fikirdir. Biraz adamı dolaşdırır, incidir, amma belə deyim, ardıcıl gəldikdə bilmək olur. Yəni, uyğun olanı tapırsan, yəni daha doğrusu uyğun olmayanı, görür burada uyğun olmayanı nə yazıb? Yanlış yazıb, bəli, düz yazıb, bu yanlışdır. Çünki mən də orada da uyğun olanı istəyir, o düz gələcək. Keçmiş sözü, keçid sözü ilə eyni köküldür, düzdür. Bu hansı keçmişdir? Keçmiş keçmişdə qaldı, yəni başdan sormadı olan keçmiş sözdür. Fikir verir, bütün sözləri başdan sormada verildiyi üçün, yəni bizim başqa cür anlamaq imkanımız yoxdur. Keçid sözü ilə eyni köküldür. Keçinmək sözü ilə eyni köklü deyil. Deməli, hə, bu da səhv fikirdir. Keçinmək sözü keçinməkdir, keçiddir, keçmişdir. Hər üçü eyni köküldür. Bu səhv fikir. Bax görürsüz, burada uyğun gəlmədi. Uyğun gəlmədiyi üçün burada yanlış yazılmadı, amma doğru yazılıb. Bu doğru sözü burada yanlışdır. Ona görə də bunda səhv kimi götürürəm. Ucqar sözünün kökü ucdur. Yəni ucqar dediyin ucunda qar olmaq mənasında deyil. Yəni ucqar dediyin mütləq şəkildə dağlı bir yerə deyilmir. Ona görə sözün kökü ucdur, ucluq.
Bu da deməli, eyni çöçüldü bunlar. Ucuz sözü eyni çöçül deyil, düzgündür. Demek ucuz sözü bu iki sözün eyni çöçül deyil, ama buraya yazıp yanlış, səhv yazıp burada doğru yazmalıydı. Ona göre de bu fikirde uyğun gelmir. Cevabımız ne olacak? C variantı olacak. Biraz Zəhrə Türkan sualdı, razıyam. İstirsən gətir bura, vur aşağıya, indir aşağı, altını yanına gətir, paralel bura, getir, indir aşağı. Hə. Demək, verilmiş fikirlərdən biri ikinci sözə aid olsa da, yəni buna aid olsa da, birinci sözə aid deyil. Buna aid olsa da, birinci sözə aid deyil. Eyni köklü söz kimi işlənə bilir. Eyni köklü söz kimi işlənə bilir. Deməli, düzdür. Əgər bu söz, bu hansı sözdür? Yatırım mənasında olan yatır. İsim mənasında olan yatır. Eyni köklü söz kimi işlənə bilir. Bu şərtdə deyir ki, ikinciyə aiddir, birinciyə aid deyil. Yalnız ikinciyə aid olan fikri göstərir. Desə də yenə onu bu sualın şərtinə yenə olacaq. Verilmiş fikirdən biri ikinci sözü aid olsa da birinci sözü aid deyil. Eyni köklü söz kimi işlənə bilir. Buna da aiddir, buna da aiddir. Çünki ikisi də düzəltmə söz kimi işlənə bilir. Deməli, ikisi də eyni köklü söz kimi işlənə bilər. Bitdi. Həm düzəltmə feil, həm də düzəltmə isim kimi işlənə bilir. Baxaq. Həm düzəltmə feil, həm də düzəltmə isim kimi işlənə bilir. Saxlayıram bunu. Sadə söz kimi işlənə bilir. Uşaq yatır və yaxud biz yataq. Hər ikisi sadə kimi işlənə bilər. Ona görə yalnız ikiyə aid deyil bu fikir. Sadə söz kimi işlənə bilər. Dedi, kökü yalnız feil kimi işlənə bilir. Kökü yalnız feil kimi işlənə bilir. Hə. Yat söz ancaq feil ola bilir. Bu da ikisinə də aid fikirdir. Ona görə də bu da yalnız bina aid olan fikirdir. Tərkibində amonimli olan şəkilçi vardır. Ir şəkilçisi zamanla amonimdir. Aq şəkilçisi deməli şəxs sonluğu ilə amonimdir. Və səlam. Deməli bu da ikisinə aid fikirdir. Həm düzəltmə, həm sadə söz kimi işlənə bilir desəydi, hardasa, hə, hardasa yox, ikisinə də aid idi bu heç. Amma deyir ki, həm düzəltmə feil, artıq burada yandırdı, həm düzəltmə feil. Həm düzəltmə isim kimi işlənə bilir. Düzəltmə isim kimi işlənə bilir ikisi də. Düz. İzahələdiyi nəzür. Amma düzəltmə feil kimi yalnız bu işlənə bilir. Yatırmaq. Yatırmaq. Amma yataq sözü düzəltmə feil kimi işlənə bilmir. Yəni, yatmaq sözündən yataq yarandı. Orada da yəni, aqa, maq artımı, yataq maq demək olmur. Deməli, bu yalnız sadə feil ola bilir. Cavab. B variantıdır. Hansı söz iki fərqli nitqisəsi yaradan bəli. Hansı sözdə iki fərqli nitqisəsi yaradan leksik şəkilçi yoxdur. Mənli sözündə, yəni mənli anlar, sənli anlar, nəsə belə. Sonra li eyni zamanda isim yaradır, həsənli. Bizimki, burada isim yaratdı. Bir də necə yarada bilər? Dünənki, sifət yaratdı, həminki. Döncə, isim yaradıb. Bir də, nə ola, bircə, zərf yarada bilər. Utancaq, sifət yaradıb. Başqa nə ola bilər? Yığıncaq. Yığıncaqla da isim yaradır. Deməli, fərqli formalar işlənə bilir. Mənciyəz sözündə isə ciyəz yalnız deməli, isim yarada bilir. Başqa bir şey yarada bilir. Sonra biri məntiqi baxımdan digərlərindən fərqlənir. Yataq sözü və qorxaq sözü həm deməli sadə olur, həm düzəltmə. Deməli, fikir verin, sözlər necə verilib? İsimdir. Bir də sifətdir. Demək, burada bunun isimliyinə, sifətliyinə söhbət getməyəcək. Ona görə də biz nə eləməliyik?
məntiqi baxım deyəndə artıq başqa bir yönlə yanaşmalıyıq buna. Yataq sözü sadə olur və ya biz qorxaq və ya da o qorxaq adamdır. Düzəltmə bir də biz qorxaq sadə, yataq biz yataq və ya da yataq dəsti burada isim. Demək, sancaq biz, bayrağı sancaq. Deməli, burada nə olur? Deməli, sadə, yaxasında sancaq var, bu da düzəltmə. Qaçaq əsgər burada olacaq, nə? Düzəltmə, bir də biz qaçaq burada olacaq. Sadə, özgürək tutdu onu, nə? Özgürək var, burada düzəltmə, biz özgürək, burada sadə. Qalaq da yeni vəziyyətdə, qalaq, yəni yığın, qalaq. Burada düzəltmə, bir də biz burada qalaq, burada sadə. Bu belə. Buna uyğun gün əsnəkdir. Əsnək sözün, yəni neynəsin, əsnək sözündən yaranır. O sözün, yəni sadə olma versiyası yoxdur. Əsnəmək sözünü yaranır, əsnək. Hansı nümunədə, daha doğrusu, belə deyək də, feil və başqa intiksiyası ola bilir, amma əsnək ola bilmir. Elə də yanaşmaq olar. Feil ola bilir, digərləri feil ola bilir, əsnək feil ola bilir, elə deyən aşmalar. Hansı nümrədə yönlük hallı isim yoxdur? Onlar hər yalana inanmazlar. Yalan sözü isim kimi qəbul olunmalıdır. Çünki yalan sözünün antonimi nədir? Ümumiyyətlə, antonimlər və sinonimlər eyni nitqəsi olur. Bir nitqəsinin nə olduğu üzərində mübahisə edilirsə, mütləq şəkildə onun antonimlə və yaxud sinonimlə baxmalıyıq. Yalan sözünün antonim nə olacaq? Həqiqət. Həqiqətin isə isim olmasına dair şübhəmiz yoxdur. Bəs yalan sözünün deməli niyə səhv kimi götürmürük və yaxud yanlış kimi götürmürük? Səhvin antonimi doğrudur. Sinonimdir, yanlışdır. Buna görə də yəni bunu götürməyəcəyik. Cidlərimizə əmr verilən kimi Şuşaya daxil oldular. Sən gördün Şuşanı? Açsan gördün. Şuşa gördüm. Hə? Müharibədən sonra. Müharibədən sonra gördün. Hə, biz harada yaralandıq? Cavarda. Ay neçəsi? Üçü. Neçə günlə almışdı? Yadından çıxı. Yaxşı. Bəs güllə dəyəndə hiss elədin? Şimdi də yaralanmışsın. Dəyəndə sonra ağrımı bir az sonra ağrımı hiss elədin. Axırıncı dəfə güllə dəyirdi, hə? Sniper. Dördüncü güllə. Hə? Dördüncü güllə. Dördüncü güllə. Ondan əvvəl bəs nə dəymişdi? Qəlpə? İki nəvvə güllə. Deməli. Maşallah o qədər çoxdur ki, bilmək olmur. Deməli, bir qəlpə, üç güllə, sonuncu güllədən sonra artıq? Filmin sonu. Filmin sonu. Və sən kim çıxartdı oradan? Özüm. Necə çıxdı? Yeri, sürməsi. Bir də deyəsən demişdin ki, iki nəfər sənə kömək eləmək istədi. Dövüş gedirdi deyə, istəmədi. İstəmədi. Güc azalmasın. Oradan işarələyici sual verməm. Çünki çox sual verirsə, barmağını uzadıb dayandıracaq, ona görə çox dərinə gedə bilmirəm. Yaxşı. Bəs o tip maşını gəlmişdirsən qabağa? Yaxşı. Sağ olsun tip işçilər, hə? Rəşad sağ olsun. Yaxşı. Hansı nümunədə yönlük hallı isim yoxdur dedi. İcidlərimizə əmr verilən kimi Şuşaya daxil oldular. Şuşa, deməli, burada da isimdir. Özününkünə qıymır, amma başqalarına əl açıqdır. Burada da, deməli, hansı yönlük hallı isim yoxdur. Burada da var. Özününkünə elə bu isimdir, amma başqalarına bu sifətdir. Bu lazım deyil bizə. Sonra, stolun üstündəkinə, deməli, üstündəkinə və dostumun əlində tutduğu bizə, hə, stolun üstündəkinə və dostumun əlində tutduğu bizə diqqətlə baxdı. Stolun üstündəkinə bu heç, bu sifətdir.
Ama diğerine de bak, dostunun elinde tuttuğu bize. Dostu elinde bizi insanlar tutabilmez ki, tabii ki o iğne bizi onu tutabilir. Xudaya bu məzlumlara rəhmet. Xudaya sözünde bu xitabdır. Ya daha doğrusu nida kimi işlenib, yani nida kimi işlenib. Və bu sizi çaşdırmasın ki, Xudaya xitab eləyir də. Xitab nədir? Xitab adlı hal olur da. Xitabın yönlü yalda onun imkanı yoxdur ki. Və bu məzlumlara yardım et. Məzlum insanlara məzlum da sifətdir. Bu belə. Sonra cavabımız, hə, heç nə. O hansı yerdeydi Vadim? Xeyri yok diye. Hansı yerdeydi o? Maman Zəncəyevçi Vadim, ne inirsən? Onda haradaydın? Dövüşdə. Dövüşdə. Çınarlıq. Anası Zəncəyir ki, Vadim haradasan? Deyir Hüsnə. Dövüş gedir de onda. Dövüş gedir, səsçü eşdir. Və deyir ki, bu onun əsəsçü deyir ki, Çınaya baxırıq. Və nə deyir cavabda? Meyvə doğrar. Deyir, meyvə doğrar, deyir, meyvə yiyə Çınaya bax. Deyir, meyvə düşür yadına. Sonra, hansı cümlədə çıxışlı xallı söz səbəb məzmunu bildirmir? Kazım ki, bu çətinliklərdən yaxa qurtarmaq istəyirdi. Demək, çıxışlı xallı söz səbəb bildirmir. Yəni, çıxışlı xallı sözə nə səbəbə sualı verməyəcək. Yəni, buna da baxaq. Kazım kişi bu çətinliklərdən yaxa qurtarmaq istəyirdi. Deməli, getdi, eyb yox. Onuncu suala baxaq. Hansı cümlədə çıxışlı xallı söz səbəb məzmunu bildirmir? Kazım kişi bu çətinliklərdən yaxa qurtarmaq istəyirdi. Kazım kişi bu çətinliklərdən yaxa qurtarmaq istəyirdi. Yəni, səbəb məzmunu bildirdi nə deməkdir? Yəni, çıxışlı xallı sözə nə səbəbə sual verirsən? Və şərtimizi görə hansına verə bilməyəcək. Sıxıntıdan özünə yer tapa bilmir. Niyə özünə yer tapa bilmirdi? Sıxıntıya görə, yəni sıxıntısı var idi, ona görə də özünə yer tapa bilmirdi. Anası ilə sağollaşmadığından heç ürəyinə yatmırdı. Niyə, nə səbəbə? Anası ilə sağollaşmadığından sonra boş-boş danışmaqdan boğazı qurmuşdu. Nə səbəbə boğazı qurub boş-boş danışmaqdan və yaxud danışdığına görə içərdəki istidən orada dayanmaq olmurdu. Niyə dayanmaq olmurdu? İstiyə görə və hansı cümlədə deməli, hə, A variantımız olacaq. Kazım ki, bu çətinliklərdən yaxa qurtarmaq istəyirdi. Yaxa qurtarmaq istəyirdi. Nədən? Çətinliklərdən. Yəni, buna niyə sualı vermirəm? Konkret bir obyekt var. Yəni, yaxa qurtarmaq istədiyi bir obyekt var. Sonra, hansız həm sadə, həm də düzəltmək isim kimi işlənə bilir. Demək, həm sadə, həm də düzəltmək isim kimi işlənə bilir. Vərəqə sözü, yəni vərəqə demək, düzəltmə sözü kimi işlənə bilir. Yəni, adi əşyə kimi işlətmək olur onu. Və yaxud da, kiçik vərəq olmalıdır, səhvələrimizə vərəqə. Və vərəqə baxdım. Həm sadə, həm də düzəltmə sözü kimi, düzəltmə isim kimi işlənə bilir. Rəsmi, rəsmi sözü bir tərəfə sifət olduğu üçün, daha doğrusu, özür rəsmi gördüm isim, bir də rəsmi münasibət, burada sifət. Amma bizə lazım sadə və düzəltmə isim olsun, bu sözün düzəltmə isim olma imkanı yoxdur. Ümumiyyətlə, bu söz düzəltmə olmur. Ələyə, o nə isə əl, əyə. Nə isə əli ilə əliyə, iş görə, sözün kökü əl, ələmək, bu da ələyə. Düzdür mü? Feil. Bir də əlindəki ələyə baxdı. Kökü əldir, ələdir, ələkdir, bu da əldir. Yəni, bu sözü neynəsən sadə olmayacaq. Və bu sözü, deməli, feil və isim kimi işlədə biləcək. Yəni, bu sözün sadə olma imkanı olmadığı üçün digər versiyalarda baxmırıq. Bu sözü nə? Sadə isim və daha doğrusu düzəltmə isim və düzəltmə feil olma imkanı var bu sözün. Dairə. Dairə sözündə deməli düzəltmə isim kimi işlədə bilməyəcək. Necə işlədə? Dairə dair sözündən deyil, bu da olmayacaq. Ruhi sifətdir. Heç nə. Bu da
Sadece kim üstüne de bilmeyecek bu sözü. Mesela. Sonra yanlış fikri müəyyən edin. İstərəm sabaha bu gündən bilim, könlümə nur qonsun, işıq cilənsin. Örtmə pəncərəni, örtmə sevgilim, hava təzələnsin, söz təzələnsin. Üç misrada düzəltmə söz işlənmişdi. Üç misrada sayıram. Burada yoxdur. Könlümə nur qonsun, işıq cilənsin. Cilənli var. Sonra örtmə pəncərəni, örtmə sevgilim, sevgilim düzəltmədi. Sonra təzələnsin, düzəltmədi. Düzəltmə feyləri yalnız feyildən düzəlmişdi. Baxaq, çiləmək, çilənmək düzdür, feyildən düzəlib. Təzələmək, təzələmək feyildən düzəlib. Sevgili, deməli, sevgi sözündən yaranıb. Ona görə də düzəltmə feyləri yalnız feyildən düzəlmişdi. Düzəltmə feyillər deyir də, sözlər demiş, sevgilim sifətdir. Sonra düzəltmə feyləri yalnız feyildən düzəlmişdi. Düz, düzəltmə sözlər demiş. Doğru fikir bu da. Nümunədə mənsubiyyət şəkilçisi qoşulduğu üçün saitini itirmiş isim vardır. Könlümə sözü mənsubiyyət qoşulduğuna görə saitini itirib. Üç misrada hal şəkilçili isim vardır. Sabahı, nəyi, könlümə, pəncərəni, pəncərəni. Üç misrada hal şəkilçili, hal, ismin halında deyil, hal şəkilçisi, birbaşa şəkilçisi olsun. Sonra, zəvnədir. Hə. Üçüncü misrada mənsubiyyət şəkilçili adlı xallı isim vardır. Mənsubiyyət şəkilçili adlı xallı isim. Bu sözü demək istəyir. Mənsubiyyət şəkilçilidir, adlı xallı, amma isim deyil. Sevgili sözü deməli, hansını qisəsdir? Bilmək üçün müxtəlif nümunələr seçə bilərik. Könlümü sevgili məhbubu mənim. Deməli, nə olacaq? Hansı məhbubu? Sevgili məhbubu mənim. Türk şəhərləri sevgili sevgililər. Deməli, bu həmin sevgili Hüsnün gözəl ayətləri, ey sevgili canan. Düzdür, hər birində sevgili sözünün, yəni hansı sualına cavab verdiyini rahatlıqla görürük. Sadəcə bu söz o qədər, belə deyim, isimləşib ki, biz onun yəni isim olduğunu düşünürük. Xeyr, burada da yəni, bu sözün isim olma versiyası yoxdur. Vəssalam, yəni bu söz sifətdir, ona görə cavabımız nə olacaq? D variantı. Keçək növbət suala. Hansı nümunədə ismin xüsusiyyətini qazanmış sifət mübtəda vəzifəsində deyil? Ən yaxşısı bizə təklif olundu. Nə təklif olundu? Ən yaxşısı mübtəda. Bütün məhsul yığıldıqdan sonra yarısı bizə verildi. Yarı sifətdir, bütöv və ya yarı sifətdir. İkisi də tam, bütöv, yarı. Məncə bu məsələyə başqası qarışmamalıdır. Başqası, başqasının ikisəsidir. Sifətdir başqa adam. Sonra mənim üçün çətin bu yolu necə gedəcəyimizdir. Nədir? Çətin. Mənim üçün belə deyim, çətin məsələdir əslində burada. Çətin maniyə, çətin görünən və s. Sadəcə burada çətin sözü isimləşdiyi üçün, adlı xalda olduğu üçün yəni, belə deyə bilərsiniz ki, ismin hansı xüsusiyyətini qazanıb, nədir bu yol gedəcəyimiz, nə çətin, yəni mənim üçün problem, mənim üçün müəmmalı, qaranlıq qalan məqam və s. bu. Ona görə çətin sözü ismi xüsusiyyətini qəbul etmiş adlı xallı sifətdir. Cidlərimiz Şuşaya bayrağımızı sancanda hər kəsin üzü gülürdü. Gəl də bunu cəbral eləyəcəm sən xətirə. Yaxşı. Sonra cümləni necə tamamlasaq, nümunədə mənsubiyyət şəkilçili söz iştirak etməz. Deməli, müəllimlər otağı bir-bir gəzdilər. Gəzdilər kim? Müəllimlər haranı otağı tamamlıq, necə gəzdilər? Bir-bir yoxdur burada. Tamamlıq, yəni təsir yalı sözdür. Müəllimlər otağı bir-bir yoxlanıldı. Görürsünüz, burada artıq adlı xal olacaq müəllimlər otağı deyəndə, mənsubiyyət şəkilçilidir. Hara və yaxud nə, ya hara demək olar. Müəllimlər otağı ayrıca nəzərə saxlanıldı. Hara, bizim sinifi düz yanındadır. Hara, olduğu zirənşili, hara.
Civerin hər birində otağı artıq müqtədan tərkib hissəsi olacaq. Amma burada deməli otaq sözü ayrılacaq. Burada artıq müqtədamız dəyişir. Müəllimlər müqtədə otağı tamamlıqdır. Sonra qəşəng suallardan biridir. Könlüm yoxsul qızıl libas içində, mən öndəyəm ömrüm kərvan köçündə. Qəşəng sualdır. Kəsən, Nüsrət Kəsəməndəndir. Unutmuşam. Daha doğrusu, yəni bu şeirim ya da bilmirəm. Yəni sual tərtib edəndə orada Nüsrət Kəsəmən görmüşdüm. Şərtdə. Bəlkə də səhv eləyirəm. Deməli, altına xətt çəkmiş sifətin sintaktik funksiyası nədir? Yəni cümlə üzvü baxımından nədir bu? Yəni hansı cümlə üzvü ola bilər? Hansı cümlə üzvünün tərkibi ola bilər? Könlüm yoxsul qızıl libas sinif. Bəzən belə yanaşırlar. Yoxsul qızıl libas. Yoxsul libas yoxsa yoxsul qızıl buna deməli tüşrə demiş takılıb qalırlar. Yəni buna ilişib qalmaq lazım deyil. Yəni ona köklənmək lazım deyil. Nəyə baxmalısınız? Burada əslində bir az da geniş düşünmək lazımdır. Baxın, yoxsul qızıl libas olur. Fikir verin. Yoxsul libas olar bu heç. Yoxsul libas olma. Yoxsul qızıl libas necə ola bilər? Söz əslində belədir. Könlüm qızıl libas içində yoxsuldur. Əslində söz belədir. Könlüm qızıl libas içində yoxsuldur. Məsələn. Bu belədir. Məsələn. Bu da nə olacaq? Təbii ki, xəbər. Amma biz bunu belə də düşünə bilərik ki, yoxsul qızıl libas yox, yoxsul qızılı bir götürüm. Təyinə tərkib hissəsi yox, tamamlığın tərkib hissəsi nə də yoxsul qızıl libas içində nə bilim təyin götürmək kimi düşünürlər, amma budur. Yəni özünüzü çaşdırmayın. Biri mürəkkəb söz deyil. Özünə məxsus, özünə və məxsus sözlərinə yaranıb. Biri köməkçi, digər əsas ola bilir. Ölçübücüdür, nilə sağlaşma mürəkkəb feildir. Hidrogen də hidrona yaranan bilən mürəkkəb sözlərin qaydasında var. Gen də bir sözlü lüğətə yazıb baxa biləcəksiniz, termin olmalıdır. Ucqardır. Uc və qar sözlərinin əlaqəsi yoxdur. Ona görə də ucqar bayaq yuxarı dedi ki, qar burada leksik şəkilçidir. Əssalam. Ucqar uzaq mənasında işlənir. Daha uzaq, daha çatmaz mənbələrdə işlənir. Hansı nümunədə sifətdən sonraki ismin işlənməsinə uyğunsuzluq var? Sifətdən sonraki ismin işlənməsinə uyğunsuzluq var. Hər kəs bu fəqir dilənçidən danışırdı. Hər kəs bu fəqir dilənçidən danışırdı. Deməli, fəqir də ola bilər, fağır da ola bilər. Lüğətimizdə hər söz olduğu üçün burada problem yoxdur. Yəni, sifətin özündə problem yoxdur. Dilənçi sözündə də heç bir problem yoxdur. Normal bir şeydir. Sonra, hələ çox-çox yeni şey işləyəcək. Bunu saxlayıram. Gözünün ağı qarası bir qızı vardı. Gözünün ağı qarası. Bu, yalnızca saxlayın, bu bütövrüşü bir məcazi ifadədir və bunu lüğətdə frazioloji birləşmək kimi də belə gözün ağ qarası. Həqiqətən orada gözün gözdən və ağdan, qaradan söhbət getmir. Bax, belə bilə bilərsə o frazioloji. Nədən bilirsən? Deyir, gözünün ağı qarası bir qızı vardı. Necə ki deyirdi ya, heç frazioloji birləşmədə qulaq asmaq. Qulaq asmaq. Qulaqdan danışır, yoxsa asmaqdan danışır, heç birinə danışmır, eşitməkdir. Düzdür. Nə orada qulağın, bildiyiniz bu qulaq sözündən danışırıq, nə də asmaq sözündən danışırıq. Yəni, burada biz danışırıq eşitməkdən. Bu da eyni ilə. Gözlərlə söhbət getmir, ağ rəncdən söhbət getmir, qara rəncdən söhbət getmir. Bütün övrüsü bir deməli, ifadədir bu. Bu yenilməz Türk ordusu hələ irəlidə daha böyük zəfərlər gözləyir. Bu nədir? Gözləyirdi. Hə, bu yenilməz Türk ordusunu hələ irəlidə daha böyük zəfərlər gözləyirdi. Adem, sənin yanında Türk döyüşçülər vardı mı? Yox. Yox. Bəs kim vardı? Özümüz. Ancaq özümüz. Tam sən mi? Məncə şey olmalıydı da, yəni...
Yaxşı. Amma daha yaxşı döyüşən bizlər idi yoxsa güya bizə kömək eləmək istəyənlər idi? Özümüz ancaq bizimkilər. Yaxşı. Yəni onu əslində danışıb adı sənin, oradan da bilirik ki, yəni doğrudan da döyüşən sırf özümüzkilər idi. Yəni Vadim də o görünməsi işarə eləmək oradan, görünməsi bilinməyən adamlardan olduğu üçün yəni imkan vermir, səhərdən fıradıram ki, bəlkə gələ çıxa bura bir görəsiz onu, amma istəmirsən, istəmir, razı deyil. Yaxşı, yaxşı etsin. Bir az çox danışar ki, bir deyir söndürəcəm. Sonra düşük və təlxək başçının ideyaları öz ölkəsini məhv elədi. Bu, bilirsiniz də, bu məşhur ifadədir. Düşük, təlxək və Paşinyan sözlərinin sinonim olduğu dilçilikdə Paşinyan sayəsində yeniliklər elədi. Hətta düşük, təlxək və Paşinyan sifətindən isim, yəni Paşinyan bir də isim də demək olmaz, heç isim olmağa da yaramır bu adam. Ona görə deyil, onu təlxəklə, düşüklə sinonim hesab eləmək olar. Düşük və təlxək başçısının ideyaları, yəni bu düşük və təlxəkdən sonra başçı işlənib, yəni ona görə də normaldır, bu yəni onların başçısıdır da. Bu yenilməz türk ordusu, yenilməzdən sonra türk işlənib, burada da problem yoxdur, doğrudur. Hələ yeni-yeni şeylər, yeni-yeni şey yox, çünki təkrarlanan sifətdən sonra, mürəttəfisinə yazılan təkrarlanan sifətdən sonra gələn isim cəmdə olmalıdır, yeni-yeni şeylər işləyəcək, yəni belə olmalıdır, ona görə də uyğunsuzluq bax. Buradadır. 17-də. Sonra hansı nümunədə doğma sözünün antonimi işlənmişdir? Bütün doğma sözünün antonimi nədir? Nə olar doğma sözünün antonimi? Yad, düzdür, öcək. Bunlar ola bilər də, düzdür mü? Və doğma sözünün antonimi müstəqil şəkildə olmalıdır. Baxacaq ona görə də. Getdikcə bütün əzizlərinə yad olursan. Burada yad sözü işlənməyib. Yad sözündən söhbət getmir. Bu yad olmaqdır. Ona görə də antonim olardı. Amma yad müstəqil olsa da burada fiilin tərkib hissəsidir. Gör necə güclüsən, sənin yoxluğun mənə öcək etdi doğmaları da. Öcək etməkdir bu da. Ona görə də bunu da götürə bilməyəcək doğma ilə antonim. Anan sənə öcək olsa, burada da öcək olmaq var, yenə götürə bilməyəcək. Zaman sənə öcək olsa, vay halına. Burada da yoxdur. Yadların tapdağında vətən oldu tarimar. Tarimar oldudur burada. Bu heç mənə bu lazım. Yad sözü, yəni doğma sözünü anlatmayın, burada yad sözünü tapdıq. D variantı cavab, babaların ruhunu şad etdiniz siz, Şuşa ilə andınız, yad etdiniz siz. Babaların ruhun şad etdiniz siz, Şuşa ilə andınız, yad etsin, nəyəsə, oxşadı nəyəsə. Bu da belə yad etməkdir, bu da yad eləmək mənasındadır, ümumiyyətlə, bu yaxın yad mənasında deyil. Bu da tamam başqa yaddır. Və səlam, cavab hazırdır, D variantı. Biri isim və feil kimi işlənə bilmir. İsim və feil kimi işlənə bilmir. Deməli, isim və feil kimi işlənə bilmir. Andın, yəni sənin andın, and müsaf elədin filan bu mənada andın isim. Bir də andın, yad elədin. Qanadı, bir yeri qanadı və yaxud quşun qanadı, isim, bir də feil. Deyim, mən nəyəsə deyim və yaxud bu deyim, isim. Düzəltmə və yaxud yemək. Yemək zamanı burada isim, bir də nəyəsə yemək, feil. Düzəltmə sözün neynəsən, düzəltmə feil ola bilər, düzəltmə, bir də düzəltmə sözlər burada sifət olur. Ona görə də bunun isim olma imkanı yoxdur. Hansı fikir doğru deyə sınavlarınızda dəfələrlə görmüşsünüz, sual tapa bilməyəndə götür belə bunu atıram bura. Hansı fikir doğma deyil? Körpəcə və kiçikcə çoxaltma dərəcəsinə düzdür. Körpəcə, bu cənəncə, bu da cənəncə, çoxaltma dərəcəsi. Düməq və dümdüz sözləri sintaktik yolla yaranmışdır. Dümlə yaranıb düməq, amma dümdüz dümlə yox, düz sözünə
M-P-R-S-ı ünsürlərinə, yəni M-nin artırılması hesabına yaranıb. Yəni iç sözə M artırırsan və iki hərfə. Tünd və açıq sözləri, yəni cavab B-dir. Tünd və açıq sözləri ismə qoşulduqda dərəcə yarada bilmir. Düzdür, tünd, çay, sonra açıq nə ola bilər? Açıq qapı olmayacaq ismə qoşulanda. Sonra çoxaltma dərəcəsini yaradan zil ayrı, tünd isə defislə yazılır. Çoxaltma dərəcəsini yaradan zil ayrı, zil qara, tünd qırmızı defislə yazılır, düzdür. Açıq və ala bitişi yazılan mürəkkəb sözlərdə adi dərəcə olur. Açıq və ala. Açıq qapı, bir də ala seyrək. Düzdür. Orada da defislə olur, düzdür. Mürəkkəb sözlərdə nədir? Açıq və ala bitişi yazan mürəkkəb sözlərdə adi dərəcədə olur. Misal desək, ala bəzək bitişi yazan mürəkkəb sözlərdə ala bəzək. Ala bəzək. Burada adi dərəcə olur. Və yaxud desək ki, açıq fikirli, açıq qəlbli. Burada da adi dərəcədir. Amma defislə yazılsa, o zaman deməli azaltma dərəcəsidir. Nümunədə nə yoxdur? Analar, körpələ baxaq. Frazioloji birləşmə. Deməli, qəhqəhə çəkərək gülür insana. Qəhqəhə çəkmək frazioloji birləşmədir. Bu getdi. Mürəkkəb söz hansıdır? Elə bil. Mürəkkəb modal sözdür. Sonra məcazi mənalı feil. Qəhqəhə çəkərək dərələr təpələr bələnir qana. Bu bələnir qana məcazi mənalıdır. Feil, sonra bələnir, burada düzdür, məcazi mənalı feildir. Sonra məcazi mənalı feil dedi, isimlə amonim olan söz. İsimlə amonim olan, burada qan var, bələnir qana, belə isimdir. Çəkərə gülür insana, gülür. Gül sözü, gülmək feili, gül ismi ilə amonimdir. Məcazi mənalı isim, məcazi mənalı isim yoxdur. Dərə təpə bələnir. Dərə ilə təpə həqiqi mənada. Həqiqi mənada. Yəni, dərə təpə deyəndə də sənin ağına bildiyin dərə təpə gəlir. Amma qana bələnir, artıq burada bələnmək sözündə məcazilik var. Qandakı bildiyimiz isimdir. Yəni, məcazilik yoxdur. Qana bələnmək məcazi mənada deyil burada. Yəni, qana bürünür mənasıdır. Cavabımız burada məcazi mənalı isimdir. Sonra biraz uzun sualdır. Bunu uzaqlaşdır istəyirsən. Ona sonra gələcək. Tərəfləri düzəltmə sözlərdən ibarət olan amonim deyil. Dünənki deməli qızıl qaydalar 2-də, yeni qızıl qaydalar 2 yazın. Orada qeyd eləmişəm bundan bağlı amonimlikləri. Yenə deyirəm, tərəfləri düzəltmə sözlərdən ibarət amonim deyil. Bağlı, bağçalı, bağlı, burada bağı olan mənasında düzəltmə sifətdir. Bir də deyirəm, bağlı qapı, o da yəni bağ, bağlama, ip mənasında olan bağdan yararım. Xəbərsiz cümlə, müqtədasız xəbərsiz cümlə, burada da düzəltmədir. Bir də xəbərsiz adam, xəbər olmayan. Sonra təsirli, təsirli fikir, təsirli hadisə, düzəltmə, təsirli feil. Bu da düzəltmə, sonra təsirli feil, təsirsiz feil. Toplu, test toplusu, burada da topdan yaranır, bir də toplu tüfəngli, burada da deməli düzəltmədir. Cavabımız millidir, çünki milli deyək ki, milli geyim burada sadədir, bir də milli nəsə üzərində milli olan bir şey. Ona görə də tərəflər düzəltmə sözlərdən ibarət olan amonim deyil, bax, bu C variant. Sonra 23-cü suala keçirik. Deməli, çol-ços da bitirir, çiçək də. Nə var burada? Bitirir sözü var. Burada da nə var? Mən atamı ötmüşəm, məni ötür övladım. Bu belə də olmalı. Axı, dünya fırlanır. Bu duruq şəhərlərinə fikir verməyim. Mən şehirdə necə var? Elə götürmüşəm. Verilmiş fikirdən biri nümunədə fərqləndirmiş sözlərin heç birinə aid deyil. Demir ortaq fikir. Deyir ki, buradakı fikirlərin heç birinə aid deyil.
Ox filan da sizi anlatmasın. Bura heç bir aid olmayan bir fikir yazacaq. Belə. Belə yazmayacaq da. Amonim kimi işlənə bilir. Ötmək sözü amonim kimi işlənə bilir. Amma hansısa birinə təbii ki aiddir. Ona görə də söz fikirdən biri heç bir aid deyil. Hə. Deməli, amonim kimi işlənə bilir. Bitirir, amonim ola bilərmi? Ola bilər. Sözü bitirir, yekunlaşdırır. Bir də nə isə əkir, bitirir bu mənada. Ötür sözdə, oxumaq mənası, ötməz, oxumaz bu mənada. Bir də manevr, ötmək, keçmək. Sonra, sadə və düzəltmə sözü kimi işlənə bilir. Deməli, sadə və düzəltmə sözü kimi işlənə bilir. Ötür sözü. Hə, məni ötür, övladım. Yəni, mən atamı ötmüşəm, məni ötür. Burada işlənməsə də işlənə bilir normalda bu söz. Düzdür, bitirir söz, sadə kimi işlənə bilmir. Bitirir. Bitirir. Hə, bitirir işlənə bilməyəcək. Bitir olsaydı işlənə bilərdi, amma bitirir sözün daha sadə işlənmə versiyası yox. Çünki burada bir dənə şəkilçi var, zaman, bu zaman. Bunun artıq leksik olmaqdan başqa imkanı yoxdur. Onun üçün bu sözün sadə olma imkanı yoxdur. Amma bu sözün sadə və düzəltmə olma imkanı yoxdur. Ötürmək deyə bilirim. Və yaxud o məni ötür. Bundan da dünən geniş danışmışam qızı qaydalar 2-də. Ona görə də bu belə. Sonra gəlir nə? Bitişmək sözü ilə eyni köklü dü. Bitişmək düzəltmədir. Kökü bitdi. Bitirmək ilə kökü bitdi. Yəni, burada da eyni köklü var. Problem yoxdur. Ötüşmək sözü ilə eyni köklüdür. Yəni, məni ötür. Düzdür, kökü nədir? Ötmək. Bir də ötüşmək. Ötür, çıxır, gedir də. Bu mənada eyni köklülər mi? Bəli, eyni köklərdir. Amma eyni köklü deyil bu sözlər. Çünki bu söz, yəni buradakı söz faktik olaraq demir, ha, ötüşmək sözünün eyni köklü ola bilər. Faktiki ötüşməklə eyni köklüdür burada. Ona görə də bu nə olacaq? Deməli, səhv fikir olacaq, ötüşmək sözünün eyni köklü deyil. İşlənə bilir başqa şeydir. İşlənə faktik bu başqa şeydir. Sinonimi vardır. Deməli, ötür, keçir, bitirir, yetirir, belə. Sinonimi var. Ən azından birinin də olsa var. Və salam. Belə. Nümunədir sözlər haqqında doğru fikirdir, əyri-əyriliyi yeridir, daşa. Birbaşa variantlardan oxuyuram. Birinci misrada 3 düzəltmə söz işlənmişdir. Deməli, əyri, əyrili, bir də əyri, əydən, bu da əyrili, əyridən, yeridir, yer, yerimə, yeritmək. Düz, üç düzəltmə sözdür. Dördüncü misal ki, bütün sözlərin leksik mənası var. Görən hara gedir bu millət Allah. Hə, bizə nə deyir? Bizə deyir ki, birinci misal üç düzəltmə sözü işlənmişdir, doğru fikirdir. Bəli, doğru fikir istəyirdi, doğru fikir də budur. Üç düzəltmə söz işlənib. Dördüncü misal ki, bütün sözlərin leksik mənası var. Yox, görən, görəsən modal sözdür burada. Üçüncü misrada məcazilikdən istifadə olunmayıb. Doğru, həsrat, həsrat qalmaqda məcazilik var. İkinci misrada feildən düzəlmiş isim işlənmişdir. Feildən düzəlməyib, əyri sifətindən düzəlib. Bütün misralarında amonimli olan söz vardır. Deməli, hara gedir bu millət Allah? Burada amonim olan söz olmadığı üçün də düşünmürəm, cavabımız A variantdır. 25-ci sual vaxtımız yekunlaşır deyə məcbur. 25-ci suala baxırıq. Bir dəqiqə vaxtımız var təxminən, kameramız yekunlaşır. Fərqləndirilmiş sözlərdən tərcümə təhlili eyni olanları müəyyən edin. Sürüşmə zonası, sür sözün kökü, sürüşmə. Eynidir, eyni deyəndə iki leksi, toplama, toplama, deməli bir ilə iki, dillənmək, dil sözün kökü, lənmək, qıvrılmaq, sadə sözdür, bayraq sancılanda sancılmaq, bu da anda. Deməli, eyni kökü olan burada hansılardır? Bir ilə iki, daha doğrusu təhlil eyni olanlar, böyle iki leksi. Sonra bir leksik, bir qramatik, bir leksik, bir qramatik. Bir, iki,
3, 5. Hə? 1 ilə 2, 3 ilə 5 D var. Yəni, variantlarda 1, 2, 5 də var, 1, 2 də var. Özünüzü çaşdırmayın. Bu da qurtlu suallardan biridir. Neçə saniyə var? 10 saniyə. Bu qədər. Hamınıza uğurlar. Sağ olun.